Azərbaycan Dillər Universitetində Pakistan Mədəniyyət Mərkəzinin açılışı olub. Tədbir iştirakçıları Pakistan Mədəniyyət Mərkəzi ilə tanış olub, Pakistan haqqında video çarxa baxıblar. Universitetin rektoru Akademik Kemal Abdullah bildirib ki, mərkəz həm hər iki ölkənin gəncləri, həm də alimləri üçün səmərəli fəaliyyətə imkan verəcək. Bundan başqa yeni fəaliyyətə başlayan mərkəz gənclərin Pakistan mədəniyyəti adət-ənənələri ilə yaxından tanış olmasına, Pakistan xalqını isə daha yaxşı tanımalarına şərait yaradacaq. Vurğulanıb ki, bundan sonra Pakistan və Azərbaycan universitetləri arasında əməkdaşlıq əlaqələri, tələbə mübadiləsi genişləndiriləcək. Diplomların qarşılıqlı tanınması istiqamətində də mühüm addımlar atılacaq. Bildirilib ki, hədəf mərkəzin fəaliyyətini daha da inkişaf etdirmək və gələcəkdə fakültə kimi fəaliyyət göstərməsini təmin etməkdir.